Holding Azərbaycan Qeyri-Bank Kredit Təşkilatı yeni filial binasının açılışını etdi. Şərq Bazarı kimi tanınan filial artıq Nərmanov filialı adı ilə və yeni ünvanda fəaliyyətinə davam edəcək. Yeni Nərmanov filialı da təşkilatın digər filialları kimi müasir standartlara cavab verən ofisə təmin olunub. Bunda məqsəd müştəri məmnuniyyətinə tam nail olmaqdır. Açılış mərasimində filialın seçilmiş müştərilərinə hədiyələr də təqdim olunub. Biz əslində fəaliyyətimizin 80%-ni bölgələrdə qururuq. 2015-ci il üçün planlarımız isə kiçik və orta sahibkarlığı inkişaf etdirməkdə. Bu ofisdə bu bölmənin əsas qərargahıdır. Bakıda və Abşeron rayonunda 7 filialı ilə fəaliyyət göstərən Qeyri-Bank Kredit Təşkilatı filial və ofislərinin də sayını artırmağı planlaşdırır. Əlbəttə ki, bu son deyil. İnşallah yanvar ayının əvvəlindən, yəni yeni ilin əvvəlindən başlayaraq biz Əhmədlov ofisin filialının ofisinin açılışını edəcəyik. Bu Məhəmməd Hadi küçəsi 51 ünvanda yerləşir və il ərzində ilin sonuna kimi daha iki filial, Yasamal filialı və Qaradağ rayonunda bizim mövcud filialla yanaşı digər yeni bir filialın açılışını planlaşdırırıq. Fink Azərbaycan 1998-ci ildən ölkədə fəaliyyət göstərir. Filial və Fink Azərbaycanın təqdim etdiyi kredit məhsulları haqqında ətraflı məlumatları Ulduz 2525 məlumat mərkəzi ilə əlaqə saxlayaraq əldə etmək olar.